Dostlar, dövlət qulluqçularının etik davranış qaydaları haqqında qanununda deyilir ki, qanunvericiliklə müəyyən olunmuş qaydada şəxslərə əvəzsiz xidmət göstərən dövlət qulluqçusu həmin xidmətə və ya xidmətlərə görə hər hansısa haqq tələb edə bilməz. Əgər qanunla müəyyən edilibsə, dövlət orqanında göstərilən hər hansısa bir xidmət pulsuzdur, həmin işi görən dövlət işçisi, belə deyək, məmur sizdən heç bir ödəniş tələb edə bilməz. O, bu xidməti göstərmək üçün dövlətdən maaş alır. Buna görə də vətəndaşdan əlavə pul, belə deyək, şirinlik və yaxud da hörmət istəməyə ixtiyarı yoxdur. Gəlin buna nümunəyə baxaq. Təsəvvür eləyin ki, bir vətəndaşımız var. Vətəndaş əli yaşayış yeri haqqında arayış almaq üçün yerli icra nümayəndəliyinə yaxud da ki, asan xidmətə müraciət edir. Qanunvericiliyə görə bu arayışın verilməsi ödənişsizdirsə, bu zaman sənədi hazırlayan dövlət qulluqçusu həmin vətəndaşa qeyd edə bilməz ki, mən bu arayışı sənə verirəm, amma zəhmət olmasa mənə zəhmət haqqı olaraq 5 manat ver. Əgər desə, bu qanun pozuntusudur. Çünki vətəndaş bu xidməti qanunla pulsuz almalıdır. Uşaqlar, izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.